Heç bilmirəm ki, sənə necə müraciət edeyim. Tam da söz vermirəm, amma çalışacağım. Çalışacağım ki, dəyişim. Yaxşı ata. Yaxşı həyat yoldaşı. Yaxşı övlad. Nə bilim, yaxşı dost ol. Ona görə sən o bir adamlara da kömək elə. Nə olar? Onlar da özündə güc tapa bilsin. Bizə güc ver ki, hər şeydən tez soyumayaq. Soyutmasınlar. Qırılmayaq. Qırmayaq. Bu cür həyat yoldaşı yetirdiyin üçün sənə təşəkkür edirəm. Övladım üçün. Minnətdarım. Bağışla. Bağışla məni. Bizi bağışla. Bağışla.